Rusiyanın təşəbbüsü ilə Moskvada baş tutan Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirlərinin görüşü bir müddətlik başa çatıb. 5 saat davam edən görüşün ardınca bir müddətlik ara verildi. Səbəb Ceyhun Bayramovun məsləhətləşmələr üçün Azərbaycan səfirliyinə gəlməsi olub. Təxminən 1 saat ərzində məsləhətləşmələr aparan Bayramovun ölkə başçısı İlham Əliyevlə danışdığı ehtimal edilir. Hal-hazırda da nazirlərin görüşü davam edir və nə qədər davam edəcəyi məlum deyil. Qeyd edək ki, fasilə zamanı görüşün 30 saniyəlik protokol hissəsi mətbuata təqdim edilir.